بسم الله الرحمن الرحيم. سلام على قلب زينب الصبور، سلام على سنه امي امام زمان، سلام الحسن امي امام زمان، قبول لب سلامی خانم اوزاقی الدا، قبول لب و سلامی خانم اوزاقی الدا، اندوری گمام زمانی و خانم چین بیردو، هر وقت درد زلسان هر وقت مشجل زلسان، من امم امام زمان اندوری آقا جالان دا وریم ام ببنو لگزسینه، او وقت نچین کوفه ده بلنی گران دولانردی، آواره گزیردی گل باقلی، سسلدی آی کوفه لیله قان لدیز جز یاسمین، راوی دی گردم بیر یارال باشی نیزه ده دولاندرلار، اندام بیر خانم ده گل باقل دولاندرلار، او خانم داش دیدیخزه بو یارال باش بله گزلرین یومیدی، dedim Allah gören ne nisbet var o yaralı başına bu kanımın ortasında. Sesledi kubbeliler kan elediz gözyaşımı. Ah bacı gebağında vurar kim yaralı kardeşini, kaş onu ağa yeden söz öz da satanlar da sili, taş vurala fərq eləməyəz Zeynəbə vursun daşını. Bir zaman gördü yaralı başı daşladılar, yana yana səslədi kimdi Allah xatiri, məndən deyə bu neyizə bu nəm, indiki daş deydi qardaşım, boyandı tozə qonəm. Birdən gördülər əlin qoyduru qəyyənin o balaca gözlərinə, Allah əqəllən rüqəyyəm görməzim babanı yaralı başı daşlanır. Bu rüqəyyəm görməsin döndü babası tazə qonəm.
Bir baktı o yaralı başa Hüseyin. Ebel vezlim olsaydı seni böyle hale salam beziydiler. Ey adibam belhevaymış. Zeynep'in yok çaresi. Kalbime indi vurur bu kufeli dil yaresi. Yetti kardeş bacisi dümür kuşeler avarızı. Ellerin attı başa Hüseyin, yaralı başivin Hüseyin. Ne kadri macerası var, belalı zey ne bülhelem. Kabakta çok belası var. O başki Fatime anam yuvup tareydi nazile. Vırıp lan ey zeya oni yüzünde kan henası var. Yaralıyım kesilmiş ellerin mene nişan ver. Bu nime cane durdu bara can ver. Bacın gedir dalıca dur ezan ver. Hüseyin yaraları ve kurban. Esir balaları ve kurban. Esir balaları ve kurban. Rugayet oslu suretin serişkine boyandırıp Fırat akan da çöllere sesi rüba bir yandırır. Yeri sinem dibaşimin vırıp lan eyse başinem. Hayası yok deneyse dar hayan gelir dolandırır. Yaralıyım başın dalıca ağızara gellem. Düzem merem ferahı yara gellem. Bu yolda ölmesem dubara gellem. Hüseyin yaralar ve kurban. Esir balalar ve kurban. Esir balalar ve kurban. Erzim tebamüsün başın cidat. De cismi vi bu şimri dur. Neden vurur kınaat eylemür yine. Dönür duvar adam vurur.
Rıza deyil Zeynep'in ki toz qola cemalüm baxır yana yana seni gelen vurur giden vurur yaralım fezaye gatli gayi doldurup kan vereglenip yere dağıldı Kur'an eyvah Hüseyin meğer bu çölde yoktu bir müselman meğer bu çölde yoktu bir müselman Hüseyin yaralar ve kurban Esir balalar ve kurban Esir balalar ve kurban